Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vəziyyətimiz yaxşıdır, ama mənəvi olarak bizə atasız çok çətin olacak. Bunu Qaynar Info'ya açıklamasında mərhum sənətkar Seyyad Əlizadənin oğlu Atabey Əlizadə atası haqqında danışarken deyib. Sənətçinin oğlu atasının bəzi dostlarından gileylənib atam 2016-cı ildə ürəyinin əməliyyat olundu. Xəstəxanadan çıxandan sonra televiziya verilişlərinin birinə verdiği müsahibəsində dostları ilə bağlı sualları cavablandırarkən demişdi, beynimdə bir beyt yaranıb, bu sonda şeir olacaq. Ürəkləri daş dəmir dostlarım, əzəldən saxtaymışsınız, saxta dostlarım, insan müəyyən çətinliyə düşəndə çox şeylər üzə çıxır, kimin kim olduğunu daha yaxşı bilirsən. Doğrudan da atam düz deyirdi, bu çıxışı gördüm və onun profilində paylaşdım. Atamın dostlarının bəziləri etibarsız çıxdı. Atam həyatda yoxdur, heç nəyi görmür, hər şey onların vicdanlarına qalıb. Əsas oldu ki, atamın ən yaxın dostları var, gəlib yedilər. Qeyd edək ki, müğənni Seyyad Əlizadə sentyabrın 13-də COVID-19 xəstəliyi ilə əlaqədar Zığda yerləşən modul tipli xəstəxanaya yerləşdirilib. Sentyabrın 17-sində sənətçi mərkəzi gömrük hospitalına köçürülüb. Həkimlərin səyinə baxmayaraq Seyyad Əlizadə sentyabrın 30-da 63 yaşında vəfat edib.